Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. İranın joyakar.com saytında Qarabağa göndəriləcək işçilərin işə götürülməsi ilə bağlı elan yerləşdirilib. Elanın mətnində Azərbaycanın beynəlxalq səviyyədə tanınmış və işğaldan azad edilmiş Qarabağ regionu Ermənistan ərazisi kimi göstərilib. Ermənistanın Qarabağ regionunda işləmək üçün ixtisaslı və qeyri-ixtisaslı ustalara ehtiyac var. İşçilərin saxlanılması üçün bütün xərcləri şirkət öz üzərinə götürür deyə elanın mətnində deyilib. İran İslam Respublikasının Azərbaycandakı səfirliyi saytda elan yerləşdirən şəxslə əlaqə yaradıb. Səfirliyin nümayəndəsi Seyid Əli Musəvi bildirib ki, elanı yerləşdirən şəxs Qarabağın Azərbaycana aid olduğunu bilməməsinə işarə edib və səhvinə görə Azərbaycan müsəlmanlarından üzr istəyib. Rəsmi şəxs reklamı tezliklə saytdan və bütün sosial şəbəkələrdən siləcəyinə söz verib. Avstraliyanın ən böyük şəhərləri olan Sidney və Melbourne-da izolyasiya və sanitar məhdudiyyətlərə qarşı geniş miqyaslı etiraz aksiyaları keçirilib. Məlumata görə, toqquşmalar nəticəsində yüzlərlə şəxs həbs olunub, 7 polis zabiti xəstəxanaya yerləşdirilib. Sidney-də 47 nəfər həbs olunub, daha 260 nəfər isə epidemiya əleyhinə rejimin pozulmasına görə cərimələnib. Ştatın polis və fövqəladə xidmətlər naziri David Elliot'un sözlərinə görə, Sidney-də keçirilmiş etirazlarda çox insan iştirak etməsə də, bu aksiyalar yoluxma hallarının artmasına səbəb olacaq. Xatırladaq ki, Avstraliyanın ən çox əhaliyə malik olan Sidney şəhərində 2 aydan çoxdur ki, sərt karantin rejimi qüvvədədir. Son gündə ölkədə qeydə alınmış 894 yoluxmadan çoxu Delta ştammının epicentri hesab olunan Sidney-də qeydə alınıb. Fövqəladə Hallar Nazirliyi Lerikdə baş vermiş yanğınla bağlı rəsmi məlumat paylaşıb. Məlumat da deyilir. Nazirliyin 112 qaynar telefon xəttinə Lerik rayonu, Haftonu kəndi yaxınlığında mürəkkəb relyefli dağlıq ərazidə yanğın hadisəsi barədə məlumat daxil olub. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Yanğından Mühafizə Bölmələri və Xüsusi Riskli Xilasetmə Xidmətinin şəxsi heyəti yanğın söndürmə işlərinə cəlb olunub. Hazırda yanğının söndürülməsi istiqamətində tədbirlər davam etdirilir. İlkin məlumat əsasən dağlıq ərazidə 1 hektar sahədə quru ot, kölkös və ağac kötükləri yanıb. Radikal Taliban hərəkatı avqustun 15-i Əfqanistanın paytaxtı Kabilə ilə keçirdikdən sonra səfirliklərdə və beynəlxalq humanitar təşkilatlarda çalışan 12 minədək əcnəbi və Əfqan ölkəni tərk edib. Bu barədə Reuters agentliyi məlumat yayıb. Məlumata görə, paytaxt havalimanının hüdudları xaricində talibançılar və Əfqanlarla toqquşmalardan yayınmaq üçün təxliyə prosesi bilərəkdən ləngidilib. Pirallahda narkotik vasitə və psixotrop maddələr satan şəxslər saxlanılıb. Polis əməkdaşları tərəfindən narkotik vasitə eləcə də psixotrop maddələrin qanunsuz dövriyyəsi və satışı ilə məşğul olan şəxslərin aşkar edilərək məsuliyyətə cəlb edilmələri istiqamətində tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Pirallahı rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri növbəti əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklərin qanunsuz dövriyyəsində şübhəli bilinən qəsəbə sakinləri əvvəllər məhkum olunmuş 1979-cu il təvəllüdlü Vüsal Aliyarov və 1990-cı il təvəllüdlü Azad Namazov müəyyən edilərək saxlanılıb. Üzərlərinə baxış zamanı onlardan narkotik və psixotrop maddələr olan heroin və metamfetamin aşkar edilərək götürülüb. Faktla bağlı Pirallahı rayon polis şöbəsində araşdırma aparılır. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 22-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Şimal küləyi əsəcək. Havanın temperaturu gecə 24-27, gündüz 35-38, bəzi yerlərdə 39 dərəcə isti olacaq. Bakıda gecə 25-27, gündüz 36-38 dərəcə isti gözlənilir. Atmosfer təzyiqi 758 mm civə sütunu, nisbi rütubət gecə 60-70, gündüz 35-38.
15-40% təşkil edəcək. Abşeron çimərliklərində gözlənilən hava şəraitinə əsasən şimal küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 27-28, cənub çimərliklərində isə 28-29 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava şəraiti əsasən yağmursuz keçəcək, lakin bəzi yerlərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı və dolu düşəcəyi ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 35-40 dərəcə isti, dağlarda gecə 13-18, gündüz 23-28 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.